Can sana kurban, bilek mi düz değil yoksa yalandır. Sənətlə yaşayırdı və o nəyə oxuyurdusa çox mükəmməl oxuyurdu. İstir muğamlarımızı, xalq mahnılarını, bəstəkar mahnılarını, hər bir şeyi. Çünki o musiqisiz yaşaya bilmirdi. Çox təəssüf ki, o çox tez aramızdan getdi. Amansız əcəl onu çox tez bizdən ayırdı. Çox gözəl xasiyyəti vardı, çox belə mehriban idi. Bilsiniz, insan kimi də çox gözəl insan idi. Yəni bir... Harasa bir il zad olar əlbəttə ki, o sonuncu görüşümüz olmuşdu. Belə, Allah rəhmət eləsin. Azərbaycan mədəniyyətinin başı sağ olsun. Yəni, bugün Azərbaycan mədəniyyətinə çox böyük bir, çox ağır bir itki üz verdi. Azərbaycan mədəniyyəti Aygün bəylərsiz qaldı. Mən Aygün xanımı çox sevirdim. Tələbələrim onu çox sevərdi. Dəfələrlə danışmışdıq. Mərkəzimizə qonaq dəvət eləmək fikrimiz var idi. Layihələr, duetlər filan eləmək fikrimiz var idi. Heyf, çox heyf, vaxtsız, yəni vəfatı, əcəl imkan vermədi. Son konsertinə də mən gedə bilmədim. Mənim üçün çox ağır idi onu o cür görmək. Uşaqlar videoları attılar, getmişdi tələbələrim sağ olsun. Bizə çox ağır idi onu, onu görmək, o necə... Can çəkişə-çəkişə o ifa eləyirdi, sanki halallaşırdı, sanki vidalaşırdı tamaşaçısı ilə. Mən heç vaxt belə olmamışdım, bilmirəm mən, yəni çox pis keçirdirəm. Mən heç vaxt belə olmamışdım. Evdə başladım özümü döyməyə, çox pis keçirdim. Uşaqlara da yazdım, tələbələrə ki, mən hər şeyi vurub sındırmaq istəyirəm, dağıtmaq istəyirəm, ölmək istəyirəm. Mən ilk dəfə idi mən belə şey dilimə gətirirəm ki, yəni mən heç vaxt belə, mən Allaha üsyan eləmirəm, qələt edirəm, ay Allah, canı verən sənsən, biz kimi ki üsyan eləyək, amma mən istəmirdim o belə vaxtsız ki, köşsün həyatdan. Mən elə bilirdim ki, onu elə deyil, deyəsi çox söz var idi, çox arzuları var idi. Bəziləri üçün əməkdar artist getdi, bəziləri üçün müğənni getdi, mən üçün namuslu 47 şəxsiyyət getdi. Allah rəhmət eləsin. Və bu günləri artıq bizim tut ağacımız məhvuldu. Əslində gedən cisim üçün biz pis olmuruq. Əslində susan səs üçün çox pis oluruq. Aygün həmişə bizim qəlbimizdədir. Aygün həmişə orada yaşayacaq. Aygünlə bağlı bütün xatirələrimiz, nə qədər ki biz varıq, Rüstəm Behrudinin bir gözəl sözü var, deyir ki, bizi bu dünyada xatırlayacaq ən son insan bu dünyadan köçəndə biz də köçəcəyik. Xalqımız nə qədər var, Aygünün səsi bizim hamımızın qəlbində olacaq. Amma susal səs də əslində biz incidən, onun səsinin ürəyinin o belə susmağıdır. Başqa? Allah o dünyasını versin. Aygün xanım. Ritmi yaxşı bilirdi. Həmi hərdən qabal nağara ifa eləyirdi. Gözəl piyanino ustası idi. İstəyir Moskvada, istəyir Türkiyədə. Çox bir səfərlərdə olmuşuq. Məhdliyi də vardı, göz toxluğu da vardı. Sənəti də göz qabağında idi. Çox gözəl sənətkarımızdır, çox yaradıcı sənətkarımızdır. Hər zaman öz ifaları ilə tamaşaçıların zövqünə uyğun, onların qəlbini oxşayan musiqiləri ifa edirdi. Tək onu elə tamaşaçılar yox, sənət adamları da çox sevirdi. Həm gözəl insandı, həm gözəl sənətkarıdır. Hələ Azərbaycan mədəniyyəti üçün, milli musiqimiz üçün çox töhfələr verəcəkdi o. Gənc yaşında dünyasını dəyişdi. Sonuncu dəfə forumda olmuşdu, Muğam mərkəzində, axırıncı dəfə. Onun konsertindən bir neçə gün qabaq mən də konsertə dəvət eləmişdi. Çox təəssüf eləyirəm, mən Aygünü lap balaca yaşlarından tanıyıram. Həm dostluğumuz olub, sənət dostumudur, həm də elə ailəvim, mənim ailəmə gəlib gedən adam olub. Çox təəssüf eləyirəm. Məşqlərdə görsənirdi ki, çox xəstədir, amma
həqiqətən o qədər musiqini sevirdi ki, çalışdı, bütün Allah elə bir ona güc verdi, qüvvət verdi və tamaşaçıları sevirdi, xalqını sevirdi deyə toparlandı. Profesional cəhətdən heç bir kusur tuta bilməzdik biz onda. Ona görə ki, doğrudan böyük bir ürəyi vardı. Sənətini, səsini və şəxsən özünü, şəxsiyyətini sevdiyim sənətkarlardan biridir. Bugün Aygün xanımın dünyasını dəyişmə xəbəri bütün Azərbaycan xalqını, eləcə də Aygün xanımın simasında Azərbaycan sənətini, musiqisini sevən insanlara dərin hüzün yaşatdı. Və bugün biz Aygün xanımın vida mərasimində iştirak edirik. Aygün xanım haqqında çox sözlər demək olar. Sadəcə bir kəlmə ilə mən istərdim Aygün xanımı təsvirini çizək. Mən düşünürəm, Aygün xanım Azərbaycanın səs ikonasıydı. Və bugün biz Aygün xanımın simasında Azərbaycanın səs ikonasını itirdik. Çok xahiş edirəm, biraz arxaya keçin. Qadınlar, ana bacılarımız, icazə edin. Qadınlar, keçin arxaya. Sənətillah, seyhətəm, vahidətəm, feyzahım, xalqım. Ya həsrətəm, əhmədimizi mərhum Aygün xanıma halal edin. O yanda qoy da, o yanda yer var.